Değerli Kamelya Butik izleyicilerimiz, bugün genç yanında sizler için çok güzel bir sürü hazırlamışım. Küçük beden ölçü hanımlarımız için ayrı ayrı satışta olan hem şallar hem de güneş çeşitlerimizi kombin ettik ve sizler için fikir yaratma kararına geldim. Zemli gördüğünüz bu şallar ve köyler çeşitimiz de ayrı ayrı da satışlandır. Ünvanımız Atatürk Prospekti 41'de yerleşir. Ayna Sultanlı'nın üzü gerçekten istikamette. Qeyd etmək istəyirəm ki, mağazamızda 50% endirim kampaniyamız da var. Belə bir üzəri qaş işləməli sadə köynək modelimiz. Həmçinin bir hissəsi yarı rezin olan sadə klasik şallar modelimiz. İki ayrı ayrıqda satışda olan sadə bir geyim, amma əyində kombin etdikdə çox gözəl bir görünüş yaradır. Həmçinin digər bir kombinimiz belə bir gözəl modeldir. Sadə belə bir tək köynək modelimiz var. Ağ üzəri rəng işləməli və boz rəngli beli. Qəhvəyi kəmərlə kombin olunmuş şalvarımız. Qeyd etmək istəyirəm ki, qiymətlər hər biri 50% endirimdədir. Daha sonra belə bir köynək çeşidimiz. Ağ mayçı material. Belə bir tül işləməli bir model. 36-38-40-42 ölçü aralığında geyinən xanımlar üçün nəzərdə tutulub. Həmçinin bu klasik qırmızı rəngli şalvarımız da əyində olduqca gözəl görünən bir modeldir. Yay olduğu üçün biz çalışdıq ki, açıq rənglərə üstünlük verək. Sadə belə bir xardal rəngli klasik şalvarımız, bel hissəsinin özündən dəmir başlıqlı dəri kəməri var. Həmçinin belə bir gözəl köynəyimiz də mövcuddur ki, qiymətini də qeyd edəcəm sizlərə. 79 manatdan köynəyimiz 40 manata, şalvarımız isə 89 manatdan 45 manata düşür. Yəni, birinin qiymətinə ikisini əldə edərək əldə edə bilərsiniz. Həmçinin yaşıl rəng tonlarını çox sevdiyim üçün sizlərə belə bir gözəl kombin hazırladım. Sadə üzəri yaşıl printlərdə olan sadə futbolka modelimiz. Həmçinin belə bir beli arxa hissədən rezinli, bol model klasik şal var. Belə bol qiymət sevməyən xanımlar üçün düz model şalvar çeşidimizdə olduğu kimi sizlər üçün belə bir ikili kombinlər hazırladım. Qeyd etmək istəyirəm ki, indirimin son günləridir. İndirim kampaniyamız ayın 20-sinə kimi davam edəcək. Son 4 gün var kampaniyanın bitməsinə. Belə bir gözəl arxa hissəsi işləməli bir model. Həmçinin sport geyməyi sevən xanımlar üçün gündəlik cins modelimiz də satışdadır. Qiymət 50% indirimdə çox mükəmməl bir qiymət olur xanımlar. Belə bir ikili də kombin hazırladıq sizlər üçün. Köynəyin yaxa hissəsi rezinli bir modeldir. Bu tərəfdən istədiyiniz qədər sıxa bilirsiniz. Həmçinin şalvarda sadə, düz, klasik bir modeldir ki, bu modeli siz iş üsulunda geyinən xanımlar çox rahatlıqla istənilən köynək çeşidləri ilə kombin edə bilər. Daha sonra belə bir gözəl lasin şalvar tipli modelimiz var. Əyində oturan bir model. Bunu da biz düz zolaqlı bir modellə kombin etmişik. Ətək hissəsini göstərmək istəyirəm sizlərə. Belə bir qaşlı bir modeldir yan hissədən. Əyinə oturan mükəmməl bir ikili dəst kimi də giyinə bilirsiniz. Ayrı-ayrıqda da kombin edirsiniz. Və son olaraq sizlərə bu köynəyimizi təqdim etmək istəyirəm. Yaxa hissəsi manjetli olan pambuq tərkibli materialdan köynəyimiz. Bol model biz belə bir şalvarla kombin etdik. Yenə də dediyim kimi bol model sevilən xanımlar üçün qara rəngli şalvar çeşidimiz də var ki, köynəklərinizlə çox rahatlıqla kombin edə bilərsiniz. Təbii ki, xanımlar, bu son deyil. Mağazamızın çeşidləri olduqca çoxdur. Tezliklə yeni faiz kolleksiyamızı da mağazada, səhifəmizdə görəcəksiniz. 50% indirimlə bitmədən yararlanmağa tələsin. Elə edin.